Mən sizə telefonda elektron kabineti necə açmaq lazımdır izah eləmişdim. Amma bəzi dostlarım, bəziləri mənə onu kompüter üzərində, yəni kompüterlə necə eləyək, nə cür eləyək soruşdular. Məndən video çəkməyimi istədilər. Əsasda mənə tanıyan sürücü dostlarım bunu məndən xahiş elədi. Bugün mən sizə göstərəcəm, yaxın qardaşlarım, ümumiyyətlə bilənlər bilir, onsuz da bilməyənlər də qoy bilsin. Burada bizim Daxili İşlər Nazirliyimizin gözəl bir saytı var. Elektron xidmətlər üzərindən giriş edirik biz ora. Elektron xidmətlər çıxdı. Həmin bu saytdan bax giriş. Daxili İşlər Nazirliyi elektron xidmətlər. Gəlirik bura. Burada aşağıda qeydiyyat sözü var. Əvvəl biz burada qeydiyyatdan keçməliyik. Bunu necə eləməliyik? Mən sizə izah edərəm. Qeydiyyat sözünə vurduq. Baxın, bu yuxarıda qeydiyyat sözünə vurduğumuz zaman bizə burada bir pəncərə açılır. Orada bizim nə istəyir bizdən? Üstündə də biz ora nə əlavə edəcəksə, onun məsəl üçün hər xananın üzərində yazıb bizə ki, yəni bunları əlavə eləyin və qeydiyyatdan keçin. Məsəl üçün yazır bizdən şəxsiyyət vəsiqənin seriya nömrəsi. Bəli. Bizdən əvvəlcə şəxsiyyət vəsiqəmizin seriya nömrəsini istəyir. Həmin buradakı bu xanaya yazırıq. Misal üçün, bax, burada görsənən AZ seriya nömrəsi ki var. Həmin bu seriya nömrəsini buraya əlavə edirik. Misal üçün, hər hansı bir rəqəmlərdir. Bura bizim PIN kod. Şəxsiyyət vəsiqəsinin çox adam bilmir PIN kodu nədir. Mənim o YouTube kanalımda əvvəlcədən qoyduğum video rolikdə də mənə çoxlu mesajlar gəlir ki, şəxsiyyət vəsiqəsinin PIN kodunu istəyir. Mən onlara izah eləyirəm, yazıram, göndərirəm və yaxud da deyirəm ki, orada yazmışam. Onlar oradan girib oxuyub özləri üçün qeydiyyatdan keçirlər. Amma burada mən istədim sizə canlı göstərim. Şəxsiyyət vəsiqəsinin lap aşağı bu sətrində 8 rəqəm geriyə sayıb, sonra 7 rəqəm önə sayırsınız. Axırıncı bir rəqəmdən geriyə 7 rəqəm sayırsınız. Belə də olar. O sizin şəxsiyyət vəsiqənizin PIN kodu sayılır. Bunu yazandan sonra, misal üçün burada yazdıq 7 rəqəmli PIN kodu. İstifadəçi adı, yəni istifadəçi adı odur ki, məndə istifadəçi adım Şamil 1989-dur. Siz də öz adınız, nə bilim, özünüzə aid bir isim seçə bilərsiniz. Ondan sonra gəlir şifrə. Təkrar şifrə, yəni həmin şifrədəsiz. Bir də sizin Gmail adresiniz, Mail.ru adresiniz varsa, onu yazırsınız. Həmin bu xanaya, elektron post yazılan bu xanaya. Sonra şəkildəki bu simvolları buradakı xanaya daxil edərək davam et düyməsini vurursunuz. Ondan sonra sizin burada belə deyək, qeydiyyatınız başa çatır və sizin öz şəxsi kabinetiniz olur. Ondan sonra mən sizə göstərirəm. Mən bu dəqiqə qeydiyyat bölməsindəyim. Mən öz şeyimə girim, sizə göstərirəm. Məndə yaddaşda var, artıq daxil oluruq mənim hesabıma. Yox, kodu dəyişmişəm.
Və daxil oluruq. Bizim elektron kabinetdir. Mənim pravamı göstərir. Sürücülük vəsiqəsi yazılan yerdə nəqliyyat vasitələri onu göstərir ki, yəni bura hər hansı bir öz adımda nəqliyyat vasitəsi varsa, yəni davernislə yox, mənim adım olan bir texpasport varsa, onu bura daxil edib yadda saxlayırıq. Onun haqqında həmişə dəqiq məlumatlar bizə gəlir. Və etibarnamə, yəni ki, biz davernis deyirik, etibarnamə ilə olan bölüm var. Baxın, burada mənim adımda 3 dənə maşın etibarnamə ilə adımdadır. Ondan da savayı protokollar bölümü var. MMK radara düşərsinizsə, artıq məndə cərimə tapılmır, çünki mənim heç bir cəriməm yoxdur. Burada çıxanda, olanda mən sizə çəkib göndərərəm. Burada protokolun nömrəsi qeyd olunur, xətanın tarixi, qeydiyyat nişanı, tətbiq olunmuş bal, nəzərdə tutulmuş məbləğ, dəbdə pulu odur ki, yəni